silahlı qüvvelərin müzəffər ali başkomandarı. Mübariz bəyi təkcə biz mübarizlər yox, həm də cəbhədə olan yüzlər də əsgərlərimiz dəstəylədilər. Dəst və onlar sizə müraciət etdilər. Mübariz bəyi həm də şəhid ailələri dəstəylədi. Mübariz bəyin çıxmasın, həm də torpaqlarımız uğrunda şəhid olan o balalarımızla istəyirdilər. Bir ana fəryad edərək öz iki balasını, iki balasının cəsədlərini, şəhid olmuş iki balasının dəhrini evində qarşıladı. İki əkiz balası Bəhram və İman vətən uğrunda döyüşlərdə halaq çolmuşdu. Təsəvvür eləyin. Bir ailədən iki övlad itirmək, iki əkiz övlad oğul itirmək nə deməkdir? Bu gün 20 25 yaşında olan cavanlar, 19-25 yaşında olan cavanlar esasen şehit oldular. Ama o ana, o ana Mubariz Bey'e azaltı istedi.